Dostun sənin kartına qədər pul atsa, eyni məbləği mən sənə verəcəm. Nə qədər pul atsa, eyni məbləği mən sənə verərəm, amma videoda olduğunu deyə bilmərsən. Razısan? Razıyam. Zəng elə. Biraz ağla. Alo, Alo, brat, axşam xeyir, necəsən? axşamın xeyir. Nə varsın, neysən? Deyəsən yuxulusan. Aa, Sənə söz deyim, dünən mən bir məsələ demişdim, pul da 60 nə sağ olasan. İndi bir dənə də mənə köməyə ehtiyacım var. aa, ya Allah. Həmən məbləğdə mənə bir bu gün də ata bilsən, sən bilsən də birinci gün dedim qaytaracam hamısını. 12-dən sonra dala saxlayıram. Kontur vur, onu elə, bunu elə. Ə, nə fərqi var? Qardaşını saxlayırsan da, yad adama getmir ki. Kartında nə qədər pul var səncə? 60 man var, 10 man yox puldur. Hə, onda 50-si də mənə çatır onu. Yaxşı. İndi lazımdır. Hə, indi bu dəqiqə. Mən iki kart atıram da. Hə, hə, hə. Göndərdim. Gəldi brat, gəldi. 50 manat olduğu kimi. Şellə. İndi sən gözlə də bu pulun yolunu. Bu pulun yolunu gözlə pul. Hal olsun, yəni belə dostumu itirmə, yəni gecənin bir vaxtı 50 manat sənə atdı. 20, 40, 50. Tam 50 manat.